Azərbaycanla Xorvatiya arasında diplomatik münasibətlər 1995-ci ildə qurulub. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov Bakıda Xorvatiyalı həmkarı xanım Maria Buric ilə görüşdən sonra keçirilən mətbuat konfransında deyib. Nazir eyni zamanda bildirib ki, bugündən Azərbaycanda Xorvatiyanın səfirliyi fəaliyyət göstərəcək. Elmar Məmmədyarov mətbuat konfransında Xorvatiyanın Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövqeyini bir daha xatırlatdı. Xorvatiya həm Azərbaycan ərazi bütövlüyü, həm də beynəlxalq tanınmış sərhədlər, suverenliyi bir mənalı təsdiqləyir və onun əsasında da deməli münaqişəsini həlli üçün o cümlədən Təhlükəsizlik Şurasının 4 qətnamə əsasında deməli münaqişəsini həlli üçün öz fikrini bir neçə dəfə səsləndirmişdi. Biz ümumiyyətlə fikirləşirdik ki, çünki ticarət dövrüsü o qədər yüksək deyil, hansı istiqamətində biz iki tərəfli əlaqələrimizi daha da gücləndirək. O cümlədən ilk növbədə enerji məsələləri. Xorvatiya çox maraqlıdır ki, deməli, Cənubi qaz koridoru bu davam olunsun, o cümlədən də Qərb Balkanlara, o Balkanlara özünə, o cümlədən Xorvatiyadır, qaz Azərbaycan tərəfindən, deməli, enerji sahəsində də əməkdaşlığı gücləndirək. Nəqliyyat, o baxımdan ki, bilirsiniz ki, dünən İsrail gün, deməli, Pekindən qayıtmışıq, deməli, bir kəmər, bir yol çərçivəsində xeyli müzakirə eləmişik və bu istiqamətində də əlbəttə ki, Balkan ölkələrlə, ilk növbədə Xorvatiya ilə də nəqliyyat əlaqələrimizi biz gücləndirməliyik. Ümumiyyətlə, infrastruktur şəklində xeyli imkanlarımız var, gücləndirməliyik. Bu istiqamətində öz işimizi və mən əminəm ki, indi də müzakirə elədik, xanım nazir bu istiqamətində də tam şəkildə həm dəstək verir, həm də bunu qəbul edir. Hələlik bu qədərdir. Maria, floor is yours. Tez-tez görüşürük müxtəlif tədbirlərdə və öz fikir mübadilələrimizi aparırıq və bizim müxtəlif məsələlərdə ortaq fikirlərimiz mövcuddur. Və mən düşünürəm ki, bu formada olan görüşlər, hansı ki artıq Can Nazir qeyd etdi, ən yaxşı yüksək səviyyədə Prezident Əliyevin səfəri zamanı qabardılmışdı və bütün bunlar hamısı keçən ilin sentyabr ayında Cənab Nazirin baş səfəri zamanında qabardılmışdı. Zagrebdə müxtəlif görüşlər keçirdik və bütün siyasi və enerji məsələlərində ortaq fikirlərimizin olduğunu müşahidə etdik və mən çox məmnunam ki, bugünkü səfərim, Azərbaycan ilk səfərim belə bir formada baş verir və prezidentlə olan görüşlər zamanı biz qarşılıqlı əməkdaşlığımızın olduğunu vurguladıq. Strateji əhəmiyyətə malik olan əməkdaşlığımızı vurguladıq, hansı ki 2013-cü ildə imzalanıb. Və bütün bu məsələləri biz bugün müşahidə edirik. Mən biznes forumdan gəlirəm hal-hazırda Xorvatiya şirkətlərinin. Və bu özü böyük bir maraq yaradır Azərbaycan şirkətlərində, Xorvatiyaya sərmayələr yatırmaqla bağlı və yaxın gələcəkdə Zagrebdə keçiriləcək belə bir iqtisadi forum, biznes forum və xüsusən də bizim iqtisadi məsələlərlə bağlı birgə hökumətlərarası komissiyamız var və bu ilin sonunda və yaxud da gələn əvvəlində onların ilk görüşü keçiriləcək və müxtəlif strateji əhəmiyyətə malik olan layihələrlə bağlı da müzakirə aparılacaq və biz bunun Avropa Birliyi üçün vacib olduğunu düşünürük, eləcə də Xorvatiya üçün vacib olduğunu düşünürük və digər məsələlərlə bağlı daha aydın fikrimizin olacağını düşünürəm gələcəkdə və bugünkü görüşlər bizə hər hansı bir müzakirə formatını müəyyənləşdirməyə kömək edir və biz ümidvarıq ki, növbəti görüşlərimizdə daha aydın təsəvvürlərimiz olacaq layihələrindən bağlı. Biznes forma gəlincə isə bizim ticarət dövriyyəmiz mütləq artırılmalıdır və mən düşünürəm ki, biz iki ölkə olaraq müxtəlif formada hər ikinin qarşılıqlı maraqlarımız mövcuddur. Xorvatiya şirkətləri həm Azərbaycanda enerji sahəsində maraqlıdırlar. Eləcə də kənd təsərrüfatı,
tekstil, avtomobil sənayesindən bağlı, eləcə də turizm sənayesindən bağlı imkanlarla maraqlanırlar və düşünürük ki, bu sahələrdə ortaq maraqlara nail olacaq, daha ürək açan rəqəmlərimiz olacaq ticarət dövriyyəsindən bağlı və bu da strateji əhəmiyyətimizin önəmini vurgulayacaq. Və biz çalışırıq ki, öz iqtisadi əməkdaşlığımızı artıraq və bu iqtisadi əməkdaşlığının bağlı qarşılıqlı hökumətlərarası komissiya bizim aramızda olan münasibətləri inkişaf etdirəcək və istərdim ki, öz dəstəyimi də bildirim Avropa Birliyi ilə Azərbaycan arasında olan yeni sazişin imzalamasına bağlı öz dəstəyimi bildirim və biz də Xorvatiyalar bunu dəstəkləyirik. Bu təkcə Avropa Birliyi üçün deyil, həm də bizim özümüzün aramızda olan qarşılıqlı münasibətlərin inkişaf etdirilməsi üçün çox önəmli bir sənəddir. Eləcə də bu bir məsələni də vurğulamaq lazımdır ki, bu görüşlər həm də onu göstərir ki, Azərbaycan qərb tərəfdaşlığının çox önəmli bir hissəsidir və artıq bunun ilk dönümü baş verir. Keçmiş görüşlərdə biz vurğuladıq ki, 10 il ərzində baş vermiş hadisələri qiymətləndirmək lazımdır. Şərq tərəfdaşlığı fonunda və hər bir ölkə özü üçün lazım olan imkanlardan istifadə edib dəstəyini bildirməlidir və inanırıq ki, Xorvatiya növbəti illərdə Avropa Şurasının aparıcı bir ölkəsi olacaq 2020-ci ilin yanvarına etibarən və biz mütləq layihələrin genişləndirilməsinə çalışacağıq və biz təsəvvür edəcəyik ki, hansı işləri görmək olar. Əlbəttə ki, bu görüş, Cənab Məmədiyarovla bugünkü görüş bizim üçün gözəl bir imkandır ki, regional əhəmiyyətli və qlobal əhəmiyyətli söhbətlərin aparılmasına üçün gözəl bir fürsətdir və bu görüşlərin davam etdirilməsini arzu edirəm və bu gün orta artıq Cənab Nazir qeyd etdi, bizim Xorvatiya səfirliyinin rəsmi açılışı olacaq və yaxın zamanlarda da səfiri təyin edəcəyik və bu strateji çərçivənin tamamlanması üçün çox önəmli bir hadisədir və bizim əməkdaşlığın institusional xarakter almasına çox kömək edəcək. Həm iqtisadi, həm siyasi, həm də xalqlar arasında olan münasibətlərin inkişaf edilməsi kömək edəcək. Təşəkkür edirəm.